Müğənninin Səmra Rəhimli. Səhnəyə çıxdığı gündən bu xanıma münasibət bir mənalı olmayıb. Onun iddialı geyimləri cəmiyyətdə hər zaman müzakirə predmeti olub. İş orasındadır ki, Azərbaycanda bu cür xanımların ailə qurması da asan deyil. Elə müxbirimiz Eliyar da Avrofiziya təmsilçimiz Səmra ilə gələcək həyatından daha dəqiq desək, ailə quracağı şəxslə bağlı suallar verib. Səmra da deyib ki, mənim ərim də elə mənim kimi müasir olmalıdır. İddialı, cəsarətli geyimləri ilə hər zaman özündən söz etdirməyi bacaran, danışıq tərzi ilə əks cinsin ağlını başından alan cazibədar Avroviziya təmsilçimiz Səmra Rəhimli bu dəfə Şonyusa şəxsi həyatından danışdı. Mənim həyatıma daxil olan insan mənim kimi müasir fikirli və bilirsiniz necədir, məni şəxsi həyatda tanıyan insan onsuz da bilir də mən necə insanım, ona görə problem heç vaxt ola bilməz. Səhnədə Samra necədir, həyatda necədir, onu insanlar bilir və bunu tək, yəni hamı bilir də, düzdür, böyük kütlə bilməsə də, amma ki, şov biznesə adiyyatı olan və yaxud da necəsə də xəbəri olan insan artıq bilir ki, necədir. Səmra deyir ki, ərə getmək üçün özümə heç bir yaş məhdudiyyəti qoymamışam. Yağınıq çarpayı, səni yuxularım çəhrayı, qeyd edirəm bugün, səsizliyin bir ayın. Mən yanıldım, çox gec ayıldım ki, sən oldum arxayın. Bilmirəm ayrılıqda günahkar kim, qürurum deməz qayıt. Müğənni bildirir ki, mənim ağ atlı şahzadəm, gələcək ailəmin başçısı, uşaqlarımın atası, namus, qeyrət dayağım, başımın papağı mənim bu sənətimə hörmətlə yanaşmalı və arxamda dağ kimi, əsil kişi kimi dayanıb bizi qorumalıdır. Səmra hətta əlavə etdi ki, mən elə-belə kişiyə ərə gedə bilmərəm. Mənim ailə quracağım şəxsi görəndə başqaları dik durmalıdır. Bu yolda çox əziyyət çəkmişəm. Alnımın, yəni necə deyim sizə, təmiz adla gəlmişəm bu yola, bu pilləyə və bunu hörmət eləyəcək insan olacaq. Hörmət eləməlidir həmən insan. Və yəni, kimsə elə düşünürsə ki, ata bilərlər, yəni olsun, yəqin ki, onlar artıq bu sənətdən, kimsə buna hobi kimi baxır da. Hə, gəldim, istədiyimə bir dəvə klip çəkdirdim, mahnı oxudum, ifso, artıq ailə həyatı qura bilərəm. Elə bil ki, biraz bundan oynadım, qutardı. Amma mən buna oyuncaq kimi, mən buna hobi kimi baxmıram. Yəni, mən buna həyatım kimi, həyat dərzim kimi, mənim kariyeram kimi, peşəm kimi, yəni, mən buna ciddi yanaşıram. Gəldi, keçər bir həvəs deyil. Danışdıqca gözləri parıldayan, üzü gülən Səmranı hal-hazırda maraqlandıran isə yalnız və yalnız sənətidir. Sənətimlə, mahnılarımla, gördüyüm işdən, insanların mənə göndərdiyi pozitiv enerjidən, doğrudan da yəni o məni necə deyim, qidalandırır belə deyək də. Onlardan aldığım enerji məni daha da motivasiya verir, daha da yaxşı işlər görməyə vadar edir, həvəsləndirir. Səmranı daha çox kompleksiz tanısaq da, siz demə onun da danışmaq istəmədiyi və hətta utandığı bir mövzular da var. Bəlkə bu söhbəti dayandıraq.